Əkrəm müəllim, 2015-ci ildə müfizləşmə və iflas haqqında qanun edilən dəyişikliyə görə artıq fiziki şəxslər də müfiz elan edilə bilər. Məhkəmələr fiziki şəxslər müfiz elan edə bilirmi? Bu hüquq təmin olunurmu? Xeyr, təəssüf ki, biz 2016-cı ilin sonundan vətəndaşlara köməkliyi göstərdik ki, məhkəmələrə belə ərzənə müraciət etsinlər. Çünki həqiqətən də qanunda var. Yəni 2015-ci ilin oktyabr ayından müfizləşmə və iflas haqqında qanunda yazılıb ki, yəni həmin qanundakı anlayış var idi, borclu anlayışı. Orada əvvəl yazılır ki, borclu dedikdə fərdi sahibkar və hüquqi şəxs başa düşülür. 2015-ci ildən yazıldı ki, fiziki və hüquqi şəxs, yəni istənilən fiziki şəxs. Buna baxmayaraq, məhkəmələr müxtəlif bəhanələrlə bu iddiaları qəbul etmirdilər və nəhayət biri üzrə biz də bu məhkəmələrin işlərə baxmaması haqqında qərardadlarından şikayətlər verirdik və bir işimiz axır ki, gedib Ali Məhkəməyə kimi çatdı və Ali Məhkəmə də yekunda bu ilin fevral ayında çox belə bir əcaib qərar qəbul etdi ki, bəli, fiziki şəxslər müfiz elan oluna bilər, amma ki, iki halda. Yenə yazdılar ki, fərdi sahibkardırsa və yaxud bank inzibatçısıdırsa. Niyə yazdılar? Çünki mən şikayətimizdə yazmışdım ki, banklar haqqında qanunda hətta yazılıb ki, bankın inzibatçıları, yəni bankın inzibatçıları kimlərdir? Müşahidə şurasının üzvləridir, idarə heyətinin üzvləridir, auditorudur, filial rəhbərləri və s. Yazılıb ki, bunlar banka vurduğu zərərə görə cavab etdilər. Əgər özlərini müfizləşmə və iflas haqqında qanuna uyğun olaraq müfiz elan etməyiblərsə. Mən də yazdım, necə olur, bəs qanunda axı var ki, bunlar da eləyə bilər. Və Ali Məhkəmə də bu vəziyyətdən güya ki, belə bir çıxış yolu tapdı ki, dedi ki, hə, alırlar, amma ki, bank inzibatçısıdır. Yəni, halbuki, yəni, məntiq yoxdur. Deməli, belə çıxır ki, bankda işləyən rəhbər şəxslər bankı dağıda bilər, talaya bilər və son nəticədə gedib özlərini müfiz elan edə bilər, banka borcu olan şəxsə bunu edə bilməz. Yəni, çox əcəb qərardır və həmin vətəndaşın hüquqlarını üzrə biz indi Konstitusiya Məhkəməsində şikayət hazırlayırıq. Yəqin ki, indi gələn həftən əvvəli biz onu Konstitusiya Məhkəməsində təqdim edəcəyik və tələbimiz də olacaq ki, faktiki vətəndaşın məhkəməyə müraciət etmə hüququ burada məhdudlaşdırır. Yəni, məhkəmə dedi ki, xeyr, yəni ki, fiziki şəxs bununla bağlı müraciət edə bilməz. Və onu da xüsusi vurğulayım ki, Ali Məhkəmə bu qərarı verərkən 3 dəfə toplaşdı. Yəni, adətən, yəni, bilməyənlər üçün Ali Məhkəmə ən mürəkkəb işlərdə belə bir dəfə toplaşır. Yəni, eyni iş üzrə. Burada, yəni, mən hiss edirdim ki, Ali Məhkəmənin hakimləri də çıxılmaz vəziyyətdə qalıblar. Əlbəttə, onlar başa düşürlər ki, bu hüquq var. Sadəcə bank lobbisi buna imkan vermədi. Hələlik. Əkrəm müəllim, müfizləşmə və iflas haqqında qanuna dəyişik edilməsi barədə qanun layihəsi Milli Məclisin müvafiq komitəsinin iclasında müzakirə olunubdur. Hansı dəyişikliklərin olması gözlənilir? Nə vəd edir bu dəyişikliyi? Mən layihənin özünlə tanış deyiləm. Yalnız mətbuatda gedənlərlə tanışam. Və deyim ki, elə bir ciddi dəyişikliklər layihəsi də yox. Yəni, o qanunda o qədər problem var ki, mən əslində dəfələrlə demişəm ki, o qanunun özünü yenidən işləmək lazımdır. Edilən dəyişikliklərdə mən belə başa düşdüm ki, düzdür, orada əvvəlcə hamı yazır ki, güya ki, burada əsas məqsəd bank, yəni müflisləşmiş şəxslərin ləğv olunmasının qarşısını almaq. Yəni, şəxs əgər müflisdirsə, o müflisdə elan edilməlidir. Nə deyəcək ki, bunu yəni, qarşısını almaq mümkün deyil. Orada yalnız bir-iki məsələyə toxunulub. Birinci, deməli, yazılır ki, müflis şəxsin əmlakının dəyəri, yəni 5%-ədək olan dəyəri
əmlak inzibatçısı, yəni faktiki o şirkətin ləğv edicisi tərəfindən öz mülahizəsi əsasında çıxarılır satışa. 5%-dən çox olan isə həmin şirkətin kreditorların ümumi yığıncağının təsdiq etdiyi plan əsasında. Məntiqlidir. Yəni burada elə bir qeyri-adi bir şey yoxdur. Yəni indiyə kimi də sadəcə o 5% qoyublar da bir hər kimi. Hə, olsun. Sonra sağlamlaşdırılmasına dair orada müəyyən müddəalar var. Yəni onların da yəni mənası aydın deyil. Sadəcə bir növ xoş niyyətlər gördüm orada ki, hə, yəni gəlin çalışaq ki, müflis elan olunmasın, sağlamlaşdırılsın, amma sadəcə başa düşmək lazımdır ki, sağlamlaşdırma o deməkdir ki, həmin şəxs ləğv edilmir və bütün borclarını ödəməlidir. Bütün borclarını. Yəni mən orada yəni gördüyüm bu, mən bir də deyirəm, yəni layihənin özünü görmüşəm, amma hər halda yəni mətbuatda gedənləri görmüşəm və elə bir ciddi, belə deyim ki, belə bir nəsə bir yenilik görmədim. Ümumən deyim ki, müflisləşmə sahəsində bu gün Azərbaycanda ciddi problem var. Yəni mən yalnız fiziki şəxslərdə mən demirəm, ha. Azərbaycanda hüquqi şəxslər də özlərini müflis elan edə bilmirlər. Yəni məhkəmələr bir qayda olaraq müxtəlif bəhanələrlə bunlara baxmır. Niyəsə belə bir fikir formalaşıb ki, müflis elan olunmaq bu bir gözəl bir şeydir. Güya ki, bunlarla nəsə bir imkan. Xeyr, belə deyil. Əslində bizim qanun vericiliyimizə görə müflis şəxsin özünü müflis elan etmək hüququ deyil, vəzifəsidir. Vəzifəsidir müflis olan. Ya faktiki sən əgər borcları verə bilmirsənsə, dərhal məhkəməyə müraciət etməlisən və özünü müflis elan etməlisən ki, heç olmasa olan qalan əmlakı bölüşdürə bilsinlər. Bizdə necə olur? Heç nə qalmır axırda artıq. Hə, ondan sonra gəlirlər. Və buna görə də yəni aparıcı ölkələrin qanun vericiliyində bir nömrəli məsələ yazılıb ki, əgər şirkət müflisləşibsə, onun icra orqanının vəzifəsidir məhkəməyə müraciət etmək. Bizdə də bunu mən belə deyirəm, bizdə yəni dolayısıyla var. Misal üçün deyim, aydın olsun. Bizdə misal üçün mülki məcəllədə yazılıb ki, məhdud məsuliyyətli cəmiyyətin nizamnamə kapitalı qanunvericiliyi ilə müəyyən edilmiş minimal həddən aşağı düşərsə, həmin hüquqi şəxs ləğv edilməlidir. Müflis şəxsin isə kapitalı yoxdur artıq. Deməli, qanun deyir ki, bu halda bu ləğv olunmalıdır. Yəni, bunun onsuz da etməlidirlər və yaxşı olardı ki, qanun vericiliyimiz bu sahədə kökündən dəyişsin. Mən amma hələlik belə görürəm ki, bu işdən heç kəs ciddi məşğul olmur. Əkrəm müəllim, bu günlərdə Nazirlər Kabinetinin tam tərkibi təsdiqləndi. Bir neçə nazir və komitə rəhbəri vəzifəsindən uzaqlaşdırıldı. Mərkəzi Bankın rəhbərini də bu talih gözləyirmi? Yox, xeyr. Ümumən Mərkəzi Bankın sədridir və bir sıra bəzi dövlət vəzifələri var ki, onlar Nazirlər Kabinetinin tərkibinə daxil deyirlər. Yəni, Mərkəzi Bankın sədri daxil deyil, Respublikanın baş prokuroru daxil deyil, misal üçün, ombudsman daxil deyil. Onlar müəyyən müddətə təyin edilirlər. Yəni, Mərkəzi Bankın sədridir, baş prokurordur, ombudsmandır. Bunlar müəyyən müddətə təyin olunurlar və o müddət bitəndən sonra bir də. Təhvizdə ki, onlar təkcə prezidentin qərarına təyin olunurlar. Milli Məclis. Prezident və Milli Məclis bir yerdə, yəni prezident Milli Məclisə təqdimat verir və Milli Məclis təsdiq edir. Yəni bu məsələ sırf dövlət başçısının səlahiyyətində deyil və buna görə də onların yəni onlara aid deyil. Söhbət əgər konkret Mərkəzi Bankdan gedirsə, o sonuncu dəfə 2015-ci ilin aprel ayında təyin olunubdur.
5 il müddətinə. Deməli hələ ki 2 il müddəti də var. İrman Rüstəm, amma bu heç də o demək deyil ki, əlbəttə o vaxtdan əvvəl də azad, bəli, azad edilə bilməz. Bəli, bu da əlbəttə ki baş verə bilər. Yəni əgər onun fəaliyyətində hansısa nöqsan varsa azad oluna bilər. Özü də istifa verə bilər. Mən onun yerində olsaydım çoxdan vermişdim bunu. İndi o vermir, öz işidir. Yəni bu hallar ola bilər. Həkimə təşəkkür edirəm, salam, zətrafa cavab edirsiniz, minnətdarlıq, çox sağ olun. Sağ olun.